Realdasız. 27 illik həsrət sona yetdi. Bugün Kəlbəcər rayonu düşmən işğalından azad olundu. Bununla da 27 illik kədər yükü olan həm Kəlbəcərlərin, həm də Azərbaycan xalqının kədərini sevinç anları qaldırdı. İndi hazırda biz elə Kəlbəcər sakinlərindən birinin evindəyik. Əli Kazımovdur qonağımız. Əli müəllimin Kəlbəcərdə xidmətləri böyük olub. O uzun müddət Kəlbəcər rayonunda təhsil işçisi kimi fəaliyyət göstərib. Əli müəllim, gözünüz aydın olsun. Təbrik edirik sizi. Çox sağ olun, minnətdarım. Mən istəyərdim 27 il bundan öncəyə qayıdaq. Həmin anları necə xatırlayırsınız? 27 il bundan qabaq Kəlbəcər bizim doğma vətənimizdir. Orada yaşayırdıq, işləyirdik. Xalqımıza, devlətimizə xidmət edirdik. Əlimizdən nə gəlirsə, nə imkanımız varsa, onu xalqımızdan, cəmatımızdan əsirgəməzdik. Həmişə devlətimiz də Kəlbəcərin inkişafına kömək eləyərdi, inkişaf yaxşı gedirdi. Hər cür cəmatımızın şəraiti, imkanları geniş idi. Xüsusən Kəlbəcərdə son devrlərdə rəhbərlik eləyən İnqilab Nadirovun, Qəmbər Qurbanovun, İnqilab Nadirov birinci katib idi, Qəmbər Qurbanov İspakomun sədri, rayon icraxanının sədri idi. Onların fəaliyyəti nəticəsində Kəlbəcərin cəmatı kef-kök dolanırdı. Xüsusən orada heyvandarlıq, tütünçülük, bağçılıq inkişaf etdiyinə görə xüsusən tütündən gələn gəlir, heyvandarlıqdan gələn gəlir də keçmişdi. Ona görə Kəlbəcərli cəmaatının hamısı kef-kök xan kefində dolanırdı. Əli müəllim, işğal ərəfəsini necə xatırlayırsınız? Nələr baş verdi həmin il? İşğal ərəfəsində, işğaldan qabaq, əgər bizim köhnə rəhbərlik, İnqilab Nadirov, Qəmbər Qurbanov hakimiyyətdə olsaydılar, Kəlbəcəri işğal edə bilməzdilər. Kəlbəcəri Gədəgüdüyə tapşırdılar. Həmin Gədəgüdələrin hesabına bizə qoyduqları icra başçısı elektrik montoru stolviyə dırmaşıb işıq xətti çəkirdi. Heç bir təcrübəsi yox. 5 adama rəhbəri eləmir, gətlər qoydu icra başçısı. O da idarə eləyə bilmədi. Biz sizin nəyinə müzqaç eləmir. İndi hal-hazırda ki, Ermənistanın prezidenti var, Paşinyan. Bax, bizə qoyduqları prezidenti o ağıldaydı. Onun kimi ilə ağılsız bir şey. Ona görə Kəlbəcəri idarə edə bilmədilər. Kəlbəcərlərin özündən yaranmış qoşunumuzu buradan Bakıda zakaz verdilər, çıxartdılar, apardılar Laçına. Bütün aldığımız texnikanı, hərbi texnikanı, hərbi sursatın hamısını çıxartdılar Laçına ki, oradan hücuma keçəcəyik. Bunun da hamısını deyilən Qənizadə idi. Və o hesabdan da Kəlbəcər boş qaldı, yəhsiz qaldı, ordusu olmadı. Əliyalın cəmaatda neyə bilərdi? Qara Qaya adlanan bir yer var, o Ermənistanla bizim aramızdadır. O Qara Qaya deyilən bizim Xara Ayrım kəndinin başının üstündədir. Ermənistanda da Zərkəndi var, onun sərhəddindədir. Ermənilər həmin qayadan, qayada qurduqları qıradından Kəlbəcəri oda tuturdu. Mən özüm şəxsən o devlet telefonu ilə danışdım ki, ya kişi, bizi Qara Qaya adlanan hissədir, bəri üzündə Ayrım kəndidir, arxa üzündə Ermənistanın Zərkəndidir. Bax, o kəndin başının üstündə dağdır, dağın üstündə də bir böyük qaya var. O qayanın üstündə qoyduqları qıradına Kəlbəcəri məhv eləyirlər. Oranı bombalamaq lazımdır. Samolyotlar qalxdı sular. Gəldi. Bizim ora 5 kilometrdə ondan aşağı bizim cəmaatın, kolxozların çalma yerlərini bombaladı, çıxı getdi. Dediyim odur ki, topografik xəritədən başı çıxmayan, müharibənin nə olduğunu düşünməyən, müharibənin üçün heç bir hazırlığı olmayan adam nə, hansı ölkəni müdafiə edir ki, biz də müdafiə edir. Müdafiə edə bilmədilər, sahibsiz, yəhsiz qaldıq. Məcbur olduq qaçmağa. Cəmaat Əliyalın nəyi var evində,
dolu tox. Bir çıpsın götürə bilmədi, nə bir malı, nə bir qoyunu. Bir heylə kalxuzların malı, hamısı qaldı ermənilərə. Evlərdə təpili tıxılı, hamısı qaldı ermənilərə. Cəmaat piyada, İncavardan Murov yolu açılmışdı, bir də Laçın yolu. Laçınlar qaçanda Laçın yolu ilə özlərini xilas edirlər, qaçdılar Kəlbəcərə, Kəlbəcərdən də Murovdan qaçdılar Gəncəyə. Kəlbəcərlər də o yoluna, o Murov dağından açdılar Gəncəyə. Kimisi piyada, kimisi atla, zülümlə. O yolu çəkdirən yenə İnqilab Nadirov, Allah işin varsın, Qəmbər Qurbanovun Allah işin varsın. Onlar rəhbərdilər. O yolların ikisində, biri Murovdan, birində Dəldağdan çəkdirən, dövlətin bir manatı xərclənmədən o yolları onlara çəkdirmişdi. Onların da çəkdirdiyi yolun hesabına həm Laçın xilas oldu, həm Kəlb, yox, Kəlbəcər hamı qırıla bilərdi. Qırıla bilərdi. Mən özüm 3 gecə qaldım Murovun Kəlbəcər üzündə. Kəlbəcər üzündə. Çünki qar yağır, traktor gərək kürüyə. O qarı çıxardakı sən oradan gedə biləsən. Piyada yenə gedir, bir dər bata-bata. Gəldik burada, qaşqın düşdük, gəldik Gəncəyə yığışdıq. Hərə bir yana dağıldı, adamları başladılar bir təhər ki, yerləşdirməyə. Çətin vəziyyət yarandı. Gəldik, yerləşdik, bir təhər işlədik. Cəmaatımızı bir təhər yola verdik, dolandırdıq. Yox, yox, cəmaat yer tutdu özünə bir təhər ki, dolanışıq tapdı. Çox zülüm çəkdi cəmaatını, çox. Adamlarımız orada qaldı, sonradan çox çətinliklə, çox zülümlərlə. Yolda ölənləri də oldu, amma çoxu bir 45 günə bir şair var. O başının dəstəsi ilə 45 gündən sonra gəlçdi Gəncəyə. Çox əzab əziyyətlər çəkdilər. Amma o yollar olmasaydı, Laçında, Kəlbəcərdə qırıla bilərdi. Əli müəllim, bunu həm 1-ci Qarabağ döyüşlərində gördük, həm də 2-ci Qarabağ döyüşlərində şahid olduq. Dünyaya öz aləmlərində ədalət dərsi keçməyə çalışan Ermənistan hökuməti, Ermənistan ordusu dərs keçirilən məktəbləri, təhsil ocaqlarını yenə də atəşə tuturdular. Nə din sakin qoydular, nə də ki yaşamağa imkan verdilər. Bir təhsil işçisi kimi, nümayəndəsi kimi bunun sizdə hansı bir təəssüratları yarandı? Bilirsiniz, insan olan. Birinci mən o ermənilərə insan demərəm. Onlar bilsən, özdə onların heç bir dövləti dolmuyor. 2000-ci ildə Türkmənçay müqaviləsindən sonra da mən tarixi danışmıram. İrəvanı veriblər onlara. Ondan sonra da Zəngəzuru veriblər. Sonra da Dərələzi veriblər. Bu bir böyük dövlət olub güya ki. Amma bunun tarixi 2000 ildir. Amma Kəlbəcərin tarixi 1 milyon ildir. Belə müqayisə edəndə. Bu dövlətin adamlarından da heylə ağıl çıxacaq. Bir Kəlbəcəri nə olur olsun mülkə əhaliyə güllə atmır. Bir Kəlbəcəri bir erməninin evini yandırmadı. Bir erməninin məktəbini yandırmadı. Məktəb bu da ocaqdır, təhsil ocaqdır özdə. Bunu isə yandırarlar. Bu onlarda insanlıq, mədəniyyət yoxdur. Yersiz, yuvasız, yurtsuz olan bir millət təzdən gəlib, millət demək olmaz onlar. Gəlib bir əşib orada nəsə bir zat yaradı öz üçün. Nə savaddan savadçısı var, nə tarixi biləni var. Bunların ki, ancaq saxtakarlıqdır. Tarixi saxtalaşdırmaqdır. İndi o deyil, televizorda göstərilir. Kəlbəcərdə xaçlar yonurlar. Biraz da kraska zad vururlar ximikatlarla. Bastıralar yerə, neçə metrsə dərinliyə bastıralar. Sonra da qazıb çıxardalar. Bizimkilər göstərdiyi televizorda. Qazıb çıxardılar, deyərlər ki, bura bizim əcdadımızın vətəndir. İndi orada bizdə Alban kilsəsi var. O kilsənin yanında mən marifdə işləyəndə mahnı bayramı keçirmişəm. Təhsil şöbəsinin müdürü olanda orada mahnı bayramı keçirmişəm. Bizim jurnalistlər də, ASTV-dən jurnalistlər də gəlmişdi, çəkiliş olub. İndi onun qızıl fondunda da durar. Orada mahnılar doxunub, o Abidə haqqında şəkillər də çəkilib orada, onun tarixi haqqında da orada yazılar var.
İndi oraya gelip bakırıq, bu Qasteve'den gelen yoldaşlarına. Erməni bir səsini söküb, onun daşı hamısı interesli rəngdə bir daşdır, süd rəngindədir. Ora bir qara daşdan yonub bir xaç salıb. Bəri baxdan kör da baxsa, deyək ki, bu sonradan buraya qondarmadı. İndi baxıram, televizorda göstərirlər. O abidənin, o Xudavənd, abidəsinin, o Xudavənd qalasını deyim, ziyarətgahını deyim. Üstü daşlanıdır hamısı. İndi fikir versəniz, baxsanız, onun üstünü qırmızı dəmirlə dəmirliyiblər. Sən niyə o tarixi abidənin formasını dəyişirsən? Sənə bunu kim icazə verir? Orada xırda damlar vardı, üstünün daşları çürümüşdü, amma qaralçısı dururdu. Onun hamısını dəyişirdilər. Sən kim icazə verirsən bunu? Bunlar nəsə tarixi saxtakar, alıballadan, yalanlan adamların devlətə yaltaqlanır orada yerləşir. Bu devlətə yalan satır burada yerləşir. O millətdən nə mən millət gözləmirəm, nə adamlıq gözləmirəm, nə insanlıq gözləmirəm. İnsan olan yaşadığı evi o durar. Yaşamışsan da indi gelirsən, qalırsan qal ol bizim vətəndaş. Həm qəbul edirsən. Gelirsən, niyə yandırasan? Ona görə də belə millətdə, millətdə demək olmaz, adam demək olmaz. Və indən belə, indən sonra bizim gələcək nəsil də onlara inanmasın. Onlara etibar yoxdur. Onlar adamı arxadan vuran, bıçaqla vuranlardır. Nə deyim valla? Kəlməcərlər o zülümü çəkdi. Əlim əlim, artıq bu danışdığımız acı, ağrılı günlər geridə qaldı. 27 illik həsrətə, istiraba bugün Cənab Prezidentin, Cənab Ali Başkomandan İlham Əliyevin çıxışından son qoyuldu, Kəlbəcər işğaldan azad olundu. Biz istərdik ki, həmin o xoş xəbərin çatdırılması anında hansı hisslər yaşamışsınız, onu bizimlə bölüşəsiniz. Mən sizə deyim ki, belə bu ağır günlərin ömrü qısa olur. Hörmətli Prezidentimiz Cənab İlham Əliyev həmişə bizlə görüşəndə, rəhmətli liderimiz Heydər Əliyev də bizi Lavoş kabinetində qəbul edib, il dönümlərimizdə iki dəfə bizi qəbul edib. Çıxış da eləmişik, mən də eləmişəm, kişi də hər şeyi danışıb. O da bizə umut verir ki, darıxma, sizin torpaqlarınız geri qayıdacaq. İlham Əliyev də harada danışana deyir ki, darıxma, torpaqlarımız geç, tezi qayıtmalıdır. Çalışacaq qayda, çalışacaq qayda. Amma yenə də inanmaq olmurdu ki, erməninin bu cür havalanmağının qarşısı alınar, bunlardan həqiqə hesab çəkmək olar. Bir gün mən, valla İlham Əliyevə uzun ömür, cansağlığı arz edirəm. Bizim vice prezidentimiz Mehriban xanına çox sağ ol deyirəm, cansağlığı arz edirəm. Allah Taala'dan arz edirəm ki, onlar balalarının xeyrini, barını görsünlər. Və bizim müharibədə şəhid olan qardaşlarımızın qarşısında baş əyirəm və o anaların əlindən öpürəm, o analarımıza səbir diləyirəm. Qəhrəman ordumuza, müzəffər ordumuza da ömür, can sağlığı, möhkəmlik, cəsarət arzulayıram. İndi artıq bizim sevincimizin həddi hüdudu yoxdur. Mən sizə bircə şey deyim ki, mən hər axşam hava haqqında məlumatı dinləyirəm. Kəlbəcərin temperaturu neçə dərəcə olacaq, ona baxmayınca mən yatırıram. İndi bir şey deyilməz. Bax, bu günü bizə İlham Əliyev bəxş edir. Özə kişi kimi, qeyrətlə. Amma ona bir qəhrəmanlıq yox, üç qəhrəmanlıq düşür. Birincisi, bizim ölkəmizi, vətənimizi bütün dünyaya, kürəyə ərzə tanıtdı ki, belə Azərbaycan adlı bir devlət var, mövcuddur, yaşayır və lazım gələndə zorunu da göstərə bilir. İkincisi, bu ölkənin iqtisadiyyatını qaldırmasa, bu cür silahlar alınmasa, biz qalib gələ bilməzdik. Dördüncüsü, bu müharibədə hər oğulun hünəri döyüldü qalib gələ. Bir vaxtı ilə bəyək sizə dediyim səbək, Şah İsmail Xətay işğal olmuş torpaqları geri qaytara bilir. İkincisi İlham Əliyevdir. Üçüncü adam ağlım kəsmiş tarix yaratacaq, yaratmayacaq. Ona görə bizim prezidentimizə bir orden yox, bir qəhrəmanlıq yox, üç qəhrəmanlıq düşür. Üçünü dalbada olan sinəsinə
düzülməsini mən arzu edirəm. Həqiqətən də buna layiqdir. Olduğu kimi, kişi kimi durdu. Elə Allah atasına gəni-gəni rəhmət eləsin, əsl atasının oğlu kişi kimi. Qeyrətli, xalqını, millətinin qeyrətini çəkən kişidir. Ona görə də bizi bu töhmətdən xilas elədi. Təkcə o demək ki, mən gedim Kəlbəcərə falan. Bizim gözü körcəllikdən çıxardı. Ki, həmişə bir dinəndə deyir də, qaşqınsız da. Ona görə də o qaşqınlıq çətindir. Allah təala heç kəsə qismət eləməz. Çox, çətindir. Amin. Əli mənim, bir daha gözünüz aydın olsun. Sağ olun. Sizin, bütün Kəlbəcərlərin, bütün Azərbaycan xalqının gözü aydın olsun. Biz bu artıq qələbə sevincini yaşadıq. Əziz izləyicilər, qeyd eləyək ki, müsahibimiz Əli Kazımov idi. Əli müəllim uzun müddət Kəlbəcərdə təhsil nümayəndəsi kimi fəaliyyət göstərib. O bugün bizlərlə, sizlərlə Kəlbəcərin işğaldan azad olmasından bağlı xoş anlarını bölüşdü. Realı izləməkdə davam edin. Sağ olun, salamat qalın.